Fransanın şimalında Esso Exxon Mobil neft emalı zavodunda yanğın baş verib. Bu barədə BFMTV telekanalı məlumat yayıb. Yanğın xam neftin yanacağa çevrilməsi mərkəzində qeydə alınıb. Hadisə ilə əlaqədar şxsi heyət təxliyə edildi. Telekanalın verdiyi məlumata görə 5 nəfər tibbi yardıma müraciət edib, onlardan ikisi xəstəxanaya yerləşdirilib. Yanğın lokalallaşdırılıb. Faktla bağlı araşdırma aparılır. Türkiyə Prezidenti Administrasiyasının nəzdindəki Müdafiə Sənayesi İdarəsi yerli mühərrikli yüksək dəqiqliyə malik atmaja Şahin raketinin uğurla sınaqdan keçirildiyini elan edib. Kale Arge mərkəzinin TRG 3200 turbojet mühərriki ilə təchiz edilmiş raket hədəfi dəqiqliklə vura bilib. Müdafiə Sənayesi İdarəsinin rəhbəri Aluk Gürgün raket sınaqlarına töhfə verən şirkətlərə təbrik edərək, idxalın yerli məhsulla əvəz edilməsinin Türkiyənin maraqları üçün əhəmiyyətli olduğunu vurğulayıb. Roketsan şirkətinin mütəxəssisləri tərəfindən yaradılan yüksək dəqiqlikli atmaja Antigam raketə 220 kilometr məsafədə hədəfi vura bilir. İsrail baş naziri Benyamin Netanyahu Hamasın 4-cü şəxsinin öldürüldüyünü açıqlayıb. Bu barədə İsrail hökuməti başçısı video bəyanatında bildirib. Netanyahunun bəhs etdiyi 4-cü şəxsin Hamasın siyasi liderinin müavini Saleh El-Aruri olduğu vurğulanıb. İsrailin baş naziri Netanyahu tezliklə Hamasın digər yüksək səviyyəli komandirlərinin sıranın çatacağını söz verib. Biz tam qələbəyə doğru gedirik. Bu qələbəyə gedən yolda biz artıq Hamasın 4-cü şəxsini aradan qaldırdıq. 3, 2 və 1 yoldadır. Onların hamısı ölü adamlardır deyə Netanyahu əlavə edib. Qeyd ed dedi ki, El Aruri yanvarın əvvəlində Beyruta endirilən hava hücumunda öldürülüb. Lakin İsrail eş vaxt hücuma görə məsuliyyəti rəsmi olaraq öz üzərinə götürməyib.